Mən Bayrağın Nazım Məmmədoğlu. Müdafiə Nazirinin ehtiyatda olan zabiti kapitan rütbəsində zabit olmuşam. Xəstəliyə görə istefaya buraxılmışam. 2000-ci ildən 2018-ci ilə qədər silahlı qüvvələrin sıralarında xidmət eləmişəm. Heç bir qüsurum olmayıb. 2017-ci il avqustun 17-sində mən xidməti vəzifələrimi yerinə yetirsəm, mən xidməti vəzifələrimi sonuncu hərbi hissəmdə Tovuz rayonunun cəbhə bölgəsi olub. Xidməti vəzifələrimi yerinə yetirirkən mənim beynimə qansızlıq, insult xəstəliyi keçirmişəm və nəticədə iş qabiliyyətimi itirmişəm. Hal-hazırda mənim sol tərəfim işləmir, sol qolum, sol ayağım işləmir, ayağım aksiyirəm, yəni aksiyaksiyir gedir, amma qolum təmiz fəaliyyətini itirib. Yəni, nə əlim işləyir, sol qolum işləmir. Və sol tərəfdə, yəni problem var məndə hal-hazırda. Və dövlətdən də mən Müdafiə Nazirinin üzr istəyirəm. Müdafiə Nazirinin 05 fevral 063 nömrəli əmri ilə mən orada sıralarına təxris oldum. Mən o vaxtdan bəri mən dövlətdən 20 qəpik belə pensiya, əmək haqqı almıram. Mənim hal-hazırda problemi ondan ibarətdir ki, Əmək və Əhali Sosial Müdafiə Nazirliyi Həkim ekspertizası komissiyası mənə incidirlər, problem budur. Yəni, get-gələ salırlar ki, sən imtina verilir, qrup 50 dərəcəsinin verilməsi verilmir mənə deyilə sənərin əlavə müalicə edir. Amma mən hal-hazırda, mən 4 ay, 5 ay mən qospital, hərbi qospitalda yatmışam və orada müalicə olmuşam, nəticə də bu olur. Yəni, başqa heç bir irəliləyiş yoxdur. Mənim maddi durumum yaxşı deyil. Maddürüm yaxşı olmadığına görə mən özümü tam bərpa edə bilmirəm. Mən tam bərpa edəmə pis vəziyyətdəyəm. 3 uşağım var mənim. Evim yoxdur. Hal-hazırda mən hal-hazırda qaldım, bilməyən bacımın yanıdır. Bu da mən özüm üçün utanıram. Yəni, bacımın evində qaldığına görə. Ailəm 3 uşağımdan yoldaşım. Mənim xahişim ondan ibarətdir ki, cənab prezidentdən, Cənab Ali Başkomandan və Azərbaycan Respublikasının birinci vitsə prezidentə Mehriban xanım Əliyevadan. Ondan ibarət xahişim, mənə qrup 50 dərəcəsi verilsin. Yəni, mən başqa artıq heç nə istəmirəm. Mənim haqqım nədirsə onu versin. Mən başqa heç nə istəmirəm. Ki, mən uşaqlarımı böyüdə bilim. Mənim sənədlərim hamısı qaydasında problem yoxdur. Problem sadəcə əhali müdafiə nazirliyindədir. Problem budur. Yəni, mənə get-gələ salıb. Deyir ki, sentyabr 6-sı, mən sentyabr 26-sı mənə deyilir, amma sentyabr 15-i də məktəb başlayır. Mən, iki dənə uşağım mənim məktəbə gedir. Biri balacadır körpədə, amma ikisi məktəbə gedir. Mən uşaqlarımın məktəb paltarı ala bilmirəm, məktəbli paltarı ala bilmirəm. Amma mən Azərbaycan Respublikasına xidmət eləmişim 18-ci. Ali təhsil almışam, ali hərbi təhsil almışam. Cəmkin Naxçıvanski hərbi liseyi bitirmişəm. Heydər Əliyevin Azərbaycan ali hərbi məktəbini bitirmişəm. Komandirlər məktəbini bitirmişəm. Mənim indi hal-hazırda mənim iki uşağıma məktəbli paltar almaq imkanım yoxdur. Hal-hazırda mənim. Yəni, mən bilmirəm neyini. Mənim bunu xarşım, mənə köməkli edin. Mən pensiyamı alıb, pensiyanı dövlətdən öz haqqımı alıb, öz haqqı, başqa istəyirsə, artıq istəyirsə, öz haqqımı alıb və öz ailəmi saxlaya bilirəm, mən kiraya pulu verib, ala bilmirəm, heç nə ala bilmirəm, yəni vəziyyətim pisdir, mən iş qabiliyyətini itirdiyimə görə mən itirdi, işə götürmürlər mənə. Mənim sol tərəfim işləmədiyindən görə mənə heç yerə işə qəbul eləmirlər. Ki, yəni, gedim, heç olsun, mən uşaqlarımı saxlaya bilirəm, ailəmi saxlaya. Nə də dövlət tərəfində mənə pensiya bilici, mən öz ailəmi saxlayam. Sizdən kömək istəyirəm, mən sizə xahiş edirəm, mənə kömək edirəm. Sağ olun, diqqət üçün minnətdarım.